Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu ve selamu ala Resulillah ve ala alihi ve ashabihi ecmain. Amma ba'd. Bugün bize işlem bugün bütün kardeşlerimizi ilk önce Allah'ın selamıyla selamlayarak Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu diyoruz. Hal hazırda bizimle Şeyh Süleyman oturmaktadır. İnşallah sizin nöbeti suallarınıza cevap vereceğim. İlk önce Şeyh hakkında kısa malumat sizlere çatdırmak istəyirəm. Yəqin ki, bu sizler üçün de maraqlıdır. Şeyhin kamil adı verədir ki, Süleyman ibn Səlimullah Ar-Ruhayli. Şeyh İslam Üniversitesi'nde Mədinədə bütün təhsillərini demək olar ki, orada alıb. Sonra hicri tarixlə 1404-cü ildə orta məktəbi bitiribdir. Sonra 1408-ci ildə fakültəni bitirib, sonra magistrə qəbul olub həmin cəmiyyədə. Şəriət fakültəsində. Sonra şeyx davamı həmin təhsilini doktorada Şəriət fakültəsində tamamlayıb. Sonra hal-hazırda isə indi Şəriət fakültəsində fiqhi qaydalar maddəsini keçməkdədir. Və həmçinin şeyx magistraturada eyni zamanda usul fiqh üzrə dərs keçməkdədir. Və şeyxin təbii ki internetdə devlet ve dünya seviyesinin ümumiyyətlə dersleri çoxdur. İnşallah bu derslerden biri de hansı ki şeyh bizim bu tələbimizi atmadı, rədd etmədi, cevap verdi. Allah Teala'dan istəyirəm ki bizlerin hamısını eşidib faydalananlar olsun. Elhamdülillah. طيب تكلم المترجمون ولا انا وترجم شيخ الله طيب ناخذ مقاطع وترجم ولا نتكلم ثم الحمد لله رب العالمين والصلاة والسلام الأتمان الأكملان على المبعوث رحمة للعالمين وعلى آله وصحبه أجمعين أما بعد فإن الله عز وجل أنعم على عباده بنعم عظيمة وقد أنعم علينا معاشر المسلمين بأعظم نعمة ألا وهي نعمة الإسلام نعمة اتباع محمد بن عبد الله صلى الله عليه وسلم وأنعم علينا بأن حفظ لنا سنة النبي صلى الله عليه وسلم حيث حملها رجال قولا وعملا وتوارثها رجال عن رجال إلى يومنا هذا ولا تزال هذه الطائفة المباركة المنصورة قائمة بأمر الله حافظة لسنة رسول الله صلى الله عليه وسلم ونحمد الله عز وجل على أن وفقنا لنتناصح في دين الله عز وجل ثم إن المعلوم أن نبينا صلى الله عليه وسلم بعثه الله عز وجل رحمة للعالمين فبعثة النبي صلى الله عليه وسلم رحمة للعالمين إلى أن يرث الله الأرض ومن عليها ومن فضل الله عز وجل علينا في هذا الأمر العظيم أن وفقنا لأن نتبع سنته صلى الله عليه وسلم في هذا الأمر العظيم والشأن الكبير Şeyh ilk önce Allah'a sövgüler ve Peygamber sallallahu aleyhi ve selleme salavattan sonra qeyd elədi ki, Allah-u Teala'nın bizlere bəxş etdiyi en büyük nimet, hansı ki bundan büyük nimet yoxdur, o İslam nimetidir. Ve bu İslam nimetini Allah-u Teala, bu İslam dinini koruyan kişiler tarafından Allah-u Teala korumuştur. Necə ki bunu sahabeler özlerinden sonra gelenlere, onlar da özlerinden sonra gelenlere ta bugünə kimi gelip dinimiz bu İslam dininin temellerini koruyan kişiler tarafından korunmuştur. Ve hemçinin qeyd etmek, hemçinin şeyh qeyd edir ki, Allah-u Teala bizleri Müslüman olarak yarattıktan sonra bizlere en büyük verdiği nimetlerden biri de ortamızda nesiyet kapısını açmak ve ortamızda birbirimizi tövsiyeni esirgememek. Ve Allah-u Teala onu da qeyd elədi ki, şeyh, bu Peygamber sallallahu aleyhi ve sellem bu ümmete rahmet olarak göndermiştir. Ve biz bir Müslüman kimi bu Peygamber sallallahu aleyhi ve sellem'in, bu rahmet için gönderilen Peygamber sallallahu aleyhi ve sellem'in bu fırsatından, bunun rahmet olarak gönderdiğinden istifade etmemiz lazımdır. Vel ma'lum
أن النبي صلى الله عليه وسلم جاء بالصراط المستقيم، والصراط المستقيم هو ما في كتاب الله عز وجل وفي سنة النبي صلى الله عليه وسلم وفهمه سلف الأمة. هذا الصراط المستقيم يمكن أن نعيده إلى أربعة أصول. الأصل الأول تقوى الله عز وجل، بأن يتقي العبد ربه سبحانه وتعالى بأن يعمل طاعة الله على نور من الله يرجو ثواب الله، وأن يترك معصية الله على نور من الله يخشى عذاب الله. فهذا الأصل العظيم الذي يرجع إليه كل خير هو الأصل الأول في الصراط المستقيم. والأصل الثاني في هذا الأمر العظيم اتباع سنة النبي صلى الله عليه وسلم والتمسك بسنة النبي صلى الله عليه وسلم. والأصل الثالث في هذا الأمر العظيم اجتناب المحدثات واجتناب البدع التي يحدثها بعض الناس ممن لا علم عنده، عنده عاطفة، عنده محبة، يريد أن ينشر الخير، يريد أن يتعلق المسلمون بالخير، إلا أنه لا علم عنده بسنة النبي صلى الله عليه وسلم فيحدث المحدثات، وهذا الأمر يضر كثيرا بتدين الإنسان. ولذلك الأصل الثالث في الصراط المستقيم أن يجتنب الإنسان المحدثات. وأما الأصل الرابع فهو السمع والطاعة لمن جعل الله له السمع والطاعة في غير معصية الله سبحانه وتعالى، وهذا سأفصله إن شاء الله بعد أن يتم الأخ ما ذكرته. Şeyh həmçinin qeyd edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin bizlər üçün gətirdiyi ən böyük nemətlərdən biri də düz yolu, bizlərə düz yolu gətirməsi. Hansı ki Quran-ı Kerimdə onu Allahu Teala sirat-ı müstəqim adında gətirir. Bu sirat-ı müstəqim düz yol, Peyğəmbər sallallahu aleyhi ve sellem gətirdiyi bu düz yol mənası kitabla və sünnətlə insan həyat tərzini qurmaq deyilməkdədir. Və deyir ki, kitab və sünnəti insan həyat tərzini kitab və sünnət üzərinə qurmağı dörd əsr üzərinə qaytarmaq mümkündür. Və bunu tətbiq eləmək, bunu həyata keçirmək, bunu əhatə eləmək dörd məsələnə, kitab və sünnətin anlayışını dörd məsələyə qaytarmaqla mümkündür. Bunun birincisi təqvadır. O da təqva da odur ki, Allahu Teala'nın əmr etdiklərini yerinə yetirib, Allahu Teala'nın qadağan etdiklərindən çəkinmək. Və həmçinin qeyd etdi ki, bu sırat-ı müstəqim kəlməsinin əhatə edən mənalardan biri də Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi sünnətə, gətirdiyi yola ittiba eləmək. İstərsən sözdə olsun, istərsən feildə olsun və bütün Peyğəmbər sallallahu əleyhi və səlləm nəyi gətiribsə, bizlərə nəyi etməmizi əmr edibsə, nədən çəkinməmizi yönəltibsə, onu etməmiz Peyğəmbər sallallahu əleyhi və səlləm yolu ilə getməyimizi və yaxud da sırat-ı müstəqimin mənalarını daşıyan bir mənanı həyata keçirməyimizlə tamamlanmış olur. Üçüncüsü həmçinin sırat-ı müstəqim kəlməsinin bəyanını açıqlayan, izah edən bidətlərdən və dinə gətirilən yeniliklərdən çəkinməklə mümkündür. Hansı ki, bu müəyyən formalarla bəzi insanlar bunu bəzətərək və ümumən çox zaman bu bəzi insanlar tərəfindən bəzətilərək gətirilməkdədir. Və bunun təsiri daha çoxdur insanın doğru yoldan çaşması və yaxud da sırat-ı müstəqimdən çıxmasına. Dördüncüsü də qulaq asmaq, kimlərə qulaq asmamız vacibdir. Həmçinin kimlərə itaat etməmiz vacibdir. Onlara qulaq asıb itaat etməmiz də sırat-ı müstəqim kəlməsinin əhatə etdiyi mənanı izah etməkdədir. Nəqul innəl əslər rabi' fi sırat-ı müstəqim huvə أن يسمع العبد ويطيع لمن جعل الله له السمع والطاعة في ما جعل الله له في غير معصية الله سبحانه وتعالى. ومن جعل الله له السمع والطاعة في غير معصيته سبحانه وتعالى نوعان. النوع الأول ولاة الأمر الذين يقومون بالولاية الدنيوية، وهؤلاء يطاعون في غير معصية الله لتقوم المصالح وتندفع المفاسد. والقسم الثاني هم العلماء الذين جعل الله عز وجل لهم الولاية في بيان أحكام الدين،
والعلماء ينبغي أن نعلم أنهم ينقسمون إلى أقسام وننزل كل قسم منزلته. فهناك من العلماء من هم علماء الاجتهاد الذين يستنبطون الأحكام، وهؤلاء العلماء باقون ما بقيت هذه الأمة. والنوع الثاني علماء الاتباع والترجيح الذين ينظرون في أقوال أهل العلم ويبينون الراجح ويذكرون الراجح بدليله. وهذان القسمان من العلماء يسمع لهما ويطاع لهما في أخذ الأحكام الشرعية، فلا يجوز لمسلم أن يأخذ الأحكام الشرعية عن غير العلماء. فإذا كانت المسألة تحتاج إلى اجتهاد فإن الواجب أن تؤخذ من علماء الاجتهاد، وإذا كانت المسألة تحتاج إلى نظر وترجيح وأخذ ببيان ما يدل عليه الدليل فهنا يرجع إلى علماء الاتباع والترجيح، وهذا أمر ينبغي أن يفهمه المسلمون حتى يكونوا على صراط مستقيم. أقول أيها الأحبة إن هذه الأصول الأربعة هي أصول الصراط المستقيم، ولذلك النبي صلى الله عليه وسلم أوصى بها مجتمعة فقال أوصيكم بتقوى الله والسمع والطاعة وإن تأمر عليكم عبد فإن من يعش منكم بعدي فسيرى اختلافا كثيرا، فعليكم بسنتي وسنة الخلفاء الراشدين المهديين تمسكوا بها وعضوا عليها بالنواجذ، وإياكم ومحدثات الأمور فإن كل محدثة بدعة وكل بدعة ضلالة. Hemşinin şeyh sırat-ı müstakim kelimesinin üzerinde kurulduğu doğru yolun İslam dininde seçilen bu doğru yolun dört esas üzerine kurulduğu dördüncü hissesini böyle bu şekilde izah etti. O da kimlere kulak asmamız lazımdı, itaat etmemiz lazımdı, onlara itaat etmemiz. Deyir ki sözlerine kulak asmamız gereken veyahut da itaat etmemiz gereken şəxslər iki yere bölünür. Onun birinci hissesi müsəlmanların üzerine getirilen veyahut gelen rehbere itaat etmek. Bunun birinci kismi bunu izah edir. O rehber de tabii ki Allah-u Teala'ya günah olmayan, şeriyete zidd olmayan bir şeyde itaat etmek nezarda tutulur. Bir ikincisi sözlerini kulak asmamız, itaat etmemiz gereken kismin ikinci növü ise alimlerdir. Ve bu alimler de bir neçe növe bölünmektedir. Birinci kısımları içtihad alimleri. Hansılar ki bütün şeriyet meselelerinin veyahut çoğunu əhatə etməklə və bütün dəlillər və yaxud içtihad elmləri hesab olunan bütün elmlərdən xəbərləri olmaqla məşhur olanların sözlərinə qulaq asmamız. Və bu alimlər, içtihad alimləri nə qədər ki bəşəriyyət yer üzündədir, qiyamət günə kimi onlar davam edəcəklər. Yəni elə bir əsr olmayacaq ki, o içtihad alimlərindən bir toplum və yaxud bir neçəsi olmasın. Və bunlar qiyamət günə kimi davam edəcəklər. Və bu cür alimlərə hansı ki içtihad sifətinə nail olublar, onların dediklərinə və yaxud onların buyurduqlarına itaat etməmiz, qulaq asmamız mütləq lazımdır. Və həmçinin alimlərin sözlərinə qulaq asmağımız və yaxud itaat etməyimiz gərəkən alimlərin ikinci toplumu isə ixtilaflı məsələlərdə doğrunu qeyd edən alimlər. Hansı ki onlara əhl-ü tərcih deyirlər. Hansı ki onlar ixtilafı olan məsələlər cəm edirlər, dəlil əsasında hansının doğru olduğunu insanlara bəyan edirlər. Və bunlar da, əlhamdülillah, yenə hal-hazırda və hər əsrdə olmaq üzrədirlər. Və belə alimləri də eyni zamanda mütləq və mütləq qulaq asmamız lazımdır. Çünki əgər onlara qulaq asmasaq, təbii ki, biz heyrət içində qalacaq. Bilməyəcək ki, dəlillərin hansı doğrudur və yaxud məsələdə hansı fikir daha doğrudur. ووصيتي لطلاب العلم أن يتقوا الله عز وجل وأن لا يتحدثوا إلا بما يعلمون، وأن يقوم الواحد فيهم بما أوجب الله عليه من حمل هذا العلم وبيانه للناس وأن لا يتعدى ما علم. ووصيتي للناس أن يرجعوا إلى طلاب العلم الذين تعلموا العلم ودرسوا على المشايخ وشهد لهم بالعلم. من الأخطاء
أن الواحد اليوم قد يذهب إلى دولة عربية أو إلى السعودية أو إلى غيرها ويدرس سنة أو نصف سنة ثم يرجع ويعد عالما ويرجع إليه، وقد يرد كلام العلماء بكلامه، وهذا في الحقيقة ليس بصحيح. نعم يؤخذ منه المقدار الذي يعني حمله، ثم لا يزاد على ذلك ويعرف قدره ولا يقدم على العلماء. ثم أيها الأحبة، إن هذا الصراط المستقيم الذي تكلمنا عنه على جانبيه انحرافان عظيمان. أما الأول منهما فهو انحراف الشهوات، وأما الثاني منهما فهو انحراف الشبهات، وهذان بابان عظيمان ينبغي على المسلم أن يفقههما. وإن شاء الله عز وجل في مجلس الشهر القادم إن شاء الله عز وجل سأتكلم عن هذين الانحرافين وأبين خطورة كل انحراف لعلنا أن نحذر من هذا الانحراف. أسأل الله عز وجل أن يثبتنا على صراطه المستقيم. الحقيقة أني لم أعد في نفسي شيئا أقوله، ولكن لا بأس من بعض الذكرى لإخواننا، وكما قلت إن شاء الله الكلام عن الانحراف عن الصراط المستقيم بجانبيه سيكون في مجلس الشهر القادم والله أعلم. Şeyh, ilk önce bütün talebelere hususi olarak tövsiye etmek isteyirim kidir. İlk önce bütün talebeler hususi şekilde, bütün davetçiler hususi şekilde bilmedikleri şeyler hakkında danışmasınlar. Hansı şeyleri bilmirler, o şeylere karışmasınlar. Ve ancak bildiklerinin etrafında fırlanmaya çalışsınlar. Ve umumi kardeşlere, umumi insanlara tövsiye edirəm ki, ilim tələbələrindən möhkəm yapışsınlar. Onların qədrini, qiymətini bilsinlər. Ve xüsusən də bütün məsələlərdə ve xüsusən də bütün hallarda onlarla beraber olmağa, daima onlara qarışmağa çalışsınlar. Ve bugün iki müsibətlərdən demək olar ki, bəzi insanlar bəzi hökumətlərdən, bəzi hökumətlərə ilm almaq üçün çıxırlar. Bir il və yaxud iki il oxuyurlar, sonra ölkələrinə qayıdırlar. Və burada bəzi yerlərdə görürsən ki, bir il, iki il oxumuş insanları alim hesab edirlər. Və təbii ki, bu böyük xatalardan biridir. Çünki əgər insan hansı ölkə olur olsun, istərsən Saudi hökuməti, istərsən başqa hökuməti, bir il, iki il oxumaqla alim ola bilməz. Və belə insanlar əgər qayıtdıqdan sonra alim kimi və bu cür adlar o insana qoşularsa, təbii ki, onun özü ilk öncə, sonra isə ona tabi olanlar doğru yolda, doğru yoldan azanlardan ola bilər. Və eyni zamanda həmin insandan götürdüyü, aldığı miqdarda elmindən istifadə etmək olar. O insan da, ona lazım olan isə o bilmədiyi şeyləri danışmamaqdır. Qeyd etdiyimiz eyni zamanda o hansı ki sözlərini eşitməmiz və yaxud itaət etməmiz gərəkən sırat-ı müstəqim təməllərinin olan dörd təməlin dördüncüsü qeyd etdiyimiz kimi onların ikincisi alimlər hesab olunur. Birinci alimlər qeyd olundu ki, içtihad alimləri, ikinci alimlər isə ixtilaflı məsələlərdə doğru məsələləri qeyd edən alimlər. Və bu hər iki mövzunun ətrafında şəriətdən çıxma və zəlalət ehtimalları var. İnşallah bunların birinci qismi şəhvətdən olur, ikinci qismi isə şübhələrdən olur. Və şeyh vəd verdi ki, bunu gələn məclisdə bu iki şey haqqında, bu iki məsələ haqqında, yəni alimlərə qapanmaq məsələsində, alimlərdən istifadə etmək məsələlərində insanların bəzi şəhvət tərəfindən, bəzi isə şübhə tərəfindən çaşır. Və gələn ayda inşallah deyir ki, gələn məclisdə bu iki şey ətrafında danışmağa çalışacaq və Allah-u Teala istədiyini muvaffaq edəndir. Və şeyh həqiqətən deyir ki, mən söz nəsə deməyə hazırlaşmamışdım, lakin vacib gördüm ki, qardaşlarıma az da olsa nəsə deyim. İxlasla.com saytı tərəfindən təqdim olundu.